Yəni o qədər sürət olub ki, yığa bilməyib. 2 dənə stolba 2 dənə də uşağı vurub. Bu yolda radar qoyulmasa, biz hər gün, hər həftə belə hadisələrlə rastlaşa bilərik. Yüksək sürət yenə can aldı. 29 yaşlı gənc xəstəxanada dünyasını dəyişdi. Belə ki, Lənkəranda ölümlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Ağır qəza Lənkəran-Buradigah Masallı yolunun Lənkəran rayonunun Girdəni kənd ərazisindən keçən hissəsində qeydə alınıb. Yüksək sürətlə hərəkətdə olan mini avtomobili idarə etməni itirərək piyada olan Girdəni kənd sakinləri 29 yaşlı Elmar Hüseynovu və 24 yaşlı Məhərrəməli Ağayevi vurub. Sonra isə minik maşını ərazidə olan 2 ədəd internet dirəklərinə çırpılaraq onları aşırıb. Kənd sakinlərinin sözlərinə görə avtomobilin sürəti o qədər yüksək olub ki, onu dayandırmaq mümkün olmayıb. Sakinlər onu da qeyd ediblər ki, təkcə bu ilin 6 ayında həmin yolda baş verən qəza səbəbindən 5 nəfər dünyasını dəyişib. Hadisə uşaqlar işdən gəliblər, ofisiant işindən. Oradan gəliblər bura, buradan da maşın hansı sürətlə gedib, niyə buradan keçib o tarafa onu bilmirik. 2 dənə stolba 2 dənə də uşağı vurub. Biri şikəst olub, biri də ölüb. Yəni mütəmadi bu hadisələr olur. Ölümdür, ölüm. Bircə bu illəri, bax bu yolda 5 hadisə, 5-i də ölümlə nəticə. Hələ o şikəst olanları demirik. Yaralılar ağır vəziyyətdə Lənkəran rayon mərkəzi xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunub. Hər iki yaralıya tibbi yardım göstərilib. Vəziyyəti daha ağır olan Elmar Hüseynovun həyatını xilas etmək mümkün olmayıb. O, xəstəxanada ölüb. Qeyd edək ki, Elmar Hüseynovun meyidi daxili və xarici müayinə olunması üçün Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Lənkəran rayon şöbəsinə təhvil verilib. Faktla bağlı araşdırma aparılır.